Nazim Yaquboğlu ana şiirinde yazır ki, sənə tapınmışam yaradan qədər. Ana da yaradan deyilmi məyər? Dərdinin dərmanı olsaydı əgər, ömrümün bahasına olardı mənə. Macal verseydi böyük yaradan, verərdim varımı yolunda qurban. Qurban deməzdim ki qoçdan, qoyundan, mən özüm qurbanın olardım ana. Həyatı dərk edə bilsəydim öncə, qulluq eləyərdim sənə ölüncə. Durub keşiyində gündüz, həm gecə yatmazdım, yuxusuz qalardım ana. Nazim demişəm, deyirəm yenə, bütün varlığımı borcluyam sənə. Yaradan ixtiyar versəydi mənə, ömrümü ömrünə calardım ana. Yaradan ixtiyar versəydi mənə, ömrümü ömrünə calardım ana.